İyulun 15-də Lexus markalı avtomobil texniki nasazlıq ucubatından yolda dayanmış Bakı şəhər sakini Zamin Yusifova məxsus Mercedes markalı avtomobillə toqquşub. Zərbənin gücündən Lexus markalı avtomobil aşıb. Nəticədə Zamin Yusifovun sərnişinləri olan övladları Namiq və Kənan xəstəxanaya yerləşdiriliblər. 2006-cı il təvəllüdlü Namiq Yusifov xəstəxanada dünyasını dəyişib. Avtosfera saytı hadisənin anbanın əks olunduğu videonu yayımlayıb.